İxtisasca neftçi, eyni zamanda intellektual oyunların iştirakçısı Kamran Məmmədov özünün ilk fərdi sərgisini təqdim edib. İçəri şəhərdəki qalereyaların birində təşkil olunan sərgidə rəssamın son bir il ərzində ərsəyə gətirdiyi 46 əsər nümayiş olunur. İdeyalar çok müxtəlifdir ve mesele gelir ki təzədir, çok moderndir. Hem bizim milli cihetlerde var, hem de çok müasirliğin müasir texnikası var. Ümumilikdə mən belə düşünürəm ki, bu cür sərgilər, bu cür ekspozisiyalar ve bu cür istedadlı gənclərin bu yaratdıqları bu cür sərgilər daha geniş vüsət almalıdır. Nəyə görə cəmiyyətimizin zövqünün, estetik zövqünün formalaşması üçün intensiv olmalıdır. Açılışa xalq rəssamı, Professor Səlhab Məmmədov, müəllifin peşə yoldaşları, ailə üzvləri, sənətsevərlər toplaşmışdı. Rəssamlar İttifaqının sədr müavini, yarı zarafat yarı ciddi, Kamran Məmmədovu əvvəlcə rəssam, sonra neftçi adlandırdı. Onun kampanyasını, onun portretlerini, onun natürmortlarını, onun ümumiyyətlə həyatdan götürmüş belə kırmızı, qara, sarı, göy, yani çok belə necə də cəsarətli rənglərlə karakterini, insanların karakterini ümumiyyətlə bugünkü həyatı göstərməyə doğrudan da hər adamın cəsarəti yok. Ona görə mən rəssamı təbrik etmək istəyirəm. Rəngkarlıqla 4 il əvvəl tanış olan müəllif Kamran Məmmədov özünü peşəkar saymadığını, lakin əsərlərinə məsuliyyətlə yanaşdığını bildirir. Bu əsərlər müxtəlif janrlarda və müxtəlif stillərdə çəkilmişdi və müxtəlif mövzulara toxunur. Amma stillərə qalsa burada qarışıq stillərdən istifadə olunub. Bu həm ekspresiyonizm, həm sürrealizmdir, həm favizmdir, həm də ki impresiyonizmin bir elementləri istifadə olunub. Rəssam Kamran Məmmədovun yağlı boya ilə ərsəyə gətirdiyi rəsimlərinin sərgisi martın 10-na qədər nümayiş olunacaq.